İki oğlum var. Her zaman onlara deyirdim ki, ne isteseniz alacağım. Tekçe okuyun. Savadınız olsun. Uşaqlarımın hərəsi iki universitet bitirib. Axşam az xəbər verir ki, bu sözləri əməkdar artist Yusif Mustafayev 7 canlı proqramında deyib. Övladlarından danışan müğənni bildirib ki, oğlu məmurdur. Arzum var idi. İstəyirdim böyük oğlum hüquqşünas, balaca müğənni olsun. Həyatda tək arzum forma geyinmək idi. Alınmadı. Dedim uşaqlarımdan birinə qismət olsun. Böyük oğlum biraz işlədi, amma istəmədi. Balaca oğlum Tərlanın gözəl səsi var, amma qoymadım müğənni olsun. Baş leytenant oldu, dövlət məmurudur. O, formanı geyinib gələndə gözlərim yaşarır.